gəlmir. Məsələn, bayaqlar uşaqlara dediniz ki, silahınız var. Silahınız var. Dost olarsınızsa, o sizə heç vaxt xəyanət eləmək. Mən uşaqlardan birinə bir silahına baxmaq istəyirəm. Və onu silahının təmizliyinə, yəni işləyiliyinə əmin olaraq ona bir mükafat təqdim eləmək istəyirəm. Elə seçək onu. Əsgər Fırlan, geriyə dön. Yox, silah təmizdir. Silahın təmiz olması üçün də sənə bir sürprizimiz var. Belə uşaqlar, həmişə belə sevincli olun, həmişə belə gözəl olun, həmişə belə mərd olun, həmişə belə güclü olun. Yəni, mən bu günləri Azərbaycan məkanında sizdən görüb insanlar tanımaq. Ruslan, keçsin, keçsin. Yox, hələ sürpriz çıxar.